ağaclar, fındıqlar pis günə qaldı. Heç bir meyvəni yığıb yığışdıra bilmədilər. Diri, tərəvəz hamısı suyun altında qaldı. Qudula kəndi ərazisindən axan Əyri çayın daşması nəticəsində gələn sel səbəbindən kəndin ətraf ərazilərlə əlaqəsi hələ də məhdud olaraq qalır. Bələdiyyədən verilən məlumata görə kənddə 25 hektara yaxın fərdi təsərrüfat, eləcə də 30 hektar pay torpaqları su altında qalıb. Artıq daha evə çatmağa az qaldı. Dünənlə bugünün arasında, dünən yağış yağandan, indi bugündə, indi ki mən danışan vaxtı arasında bir 15 metr su qalxıdı yuxarıya. Bu son vaxtlarda yağanda intensiv yağışlar, yəni gördüyünüz kimi bu Yevlax Çaxtala yoluna çıxışımıza 150 metr, ancaq Qaradağlı Qoxmaq yoluna çıxışa belə 400 metr suyun altında qalıb, giriş yarış bağlanıb. Böyük maşınlar nəqliyyatda girib gəlişib olsa da çətinliklə, balaca maşınlar ümumiyyətlə gedə bilmir. Bildirilib ki, su altında qalan yolda hərəkətin təmin olunması üçün Fövqəladə Hallar Nazirliyinin xüsusi texnikasının gəlməsi gözlənilir. Eyni zamanda mənzilləri Əyri çaya yaxın olan sakinlərin təhlükəsiz ərazilərə köçürülməsi istiqamətində iş aparılır. İlham Ələkbərli, Əhməd Kərimli, Kanal S.